Salam əziz uşaqlar, bizim bugünkü mövzumuz mərkəzi sinir sistemi haqqında olacaqdır. Uşaqlar, insanın sinir sistemini anatomik cəhətdən biz iki hissəyə bölürük. Mərkəzi sinir sistemi və periferik sinir sistemi. Mərkəzi sinir sistemi dedikdə biz baş beyin və onurğa beyni nəzərdə tuturuq. Periferik sinir sistemi dedikdə isə baş beyindən və onurğa beyindən çıxan sinirlər, yəni mərkəzi sinir sistemindən çıxan sinirlər və mərkəzi sinir kənarda yerləşən sinir düyünləri nəzərdə tutulur. Əziz uşaqlar, gəlin indi onurğa beyninin və baş beyninin quruluşu ilə tanış olaq. Onurğa beyni bizim onurğa sümük kanalda yerləşən ağ qaytana oxşar bir orqandır. Yuxarıdan uzunsov beyinlə yəni təmasdadır. Aşağıdan isə onurğa sütunumuzun bel nahiyəsinə, bel fəqərinə yəni uzanır. Şəkildə gördüyünüz kimi onurğa beynimiz sümük kanalının içərisində yerləşir ki, bu da onu zədələməklərdən qoruyur və onurğa beynindən çıxan sarı rəngdə slaytda görürsünüz sinirlər isə fəqərlərin arasındakı dəliklərdən, yəni xaric olunaraq orqanlara yəni daxil olur. Onurğa beyninin en kəsiyinə baxdıqda görəcəyik ki, onun üst tərəfində neyronların uzun çıxıntılarının əmələ gəlmiş ağ maddə yerləşir. Onun daxili tərəfində isə kəpənək formasında neyronların qısa çıxıntılarından və cisimdən əmələ gəlmiş boz maddə yerləşir. Onurğa beyninin ön və arxa tərəfində olan iki dərin boylama şırım onurğa beynini sağ və sol hissələrə ayırır və onurğa beyninin tam mərkəzində isə onurğa beyni kanalı yerləşir ki, bu kanalın içərisində onurğa beyni mayesi yerləşir. Və onurğa beynindən yadınızda saxlayırsınız ki, 31 cüt qarışıq sinir çıxır və orqanlarımızın işini tənzim edir. Uşaqlar, qarışıq sinir, o sinirləri biz deyəcəyik ki, o sinir daxilində impulslar həm mühitdən mərkəzi sinir sisteminə daxil olur, həm də mərkəzi sinir sistemindən işçi orqana, yəni iki istiqamətli sinir impulsları ötürüldüyü üçün bu sinirlərə biz qarışıq sinirlər deyəcəyik. Onurğa beyni ümumiyyətlə bizim orqanizmimizdə iki cür funksiya yerinə yetirir. Bir, reflektor funksiya, bir də nəqledici funksiya, yəni ötürücü funksiya. Reflektor funksiya onun boz maddəsi tərəfindən həyata keçirilir. Məsələn, bizim bütün skelet əzərlərimizin refleks qövsləri yalnız kəllədə yerləşən çeynəmə və mimiki əzərlərdən başqa hamısı onurğa beynindən yəni keçir və onurğa beyni tərəfindən reflektor olaraq tənzimlənir. Lakin uşaqlar, yadda saxlayırsınız ki, onurğa beyni nə qədər bu reflekslərin qövsləri onurğa beynindən keçsə də, onurğa beyni baş beyninin nəzarəti altında olmadan bu prosesləri həyata keçirdə bilməz. Məsələn, biz bilirik ki, təkamüldə baş beyin onurğa beyindən sonra formalaşıbdır. Və baş beyin, baxmayaraq ki, onurğa beyindən sonra yaranıbdır. Baş beyin inkişaf etdikcə onurğa beyni özündən asılı vəziyyətə salır və onurğa beyni baş beyin nəzarəti olmadan funksiyalarını yerinə yetirə bilmir. Məsələn, biz qurbağanın baş beynini çıxardıb, onu ştativdən asıb, ayağını turşuya salsa və yaxud da pinsetlə sıxsa, o baş beyninin olmamasına baxmayaraq, ayaq əzəllərinin qövsləri onurğa beynindən keçdiyi üçün rahatlıqla onda bükmə refleksini, yəni ayağının çəkildiyini biz müşahidə edəcəyik. Lakin insanda bu cür hal qeyri-mümkündür. Baş beyni çıxardılmış insanın sonu yalnız ölümlə nəticələnə bilər. Bundan başqa qeyd elədik ki, onurğa beyni eyni zamanda aparıcı yollar vasitəsilə nəqledici funksiya yerinə yetirir. Ağ maddəsində qalxan və enən yollar yerləşir ki, həmin bu qalxan və enən yollar onurğa beynin müxtəlif şöbələri və baş beyin arasında əlaqə saxlayır. Məsələn, uşaqlar, əgər avtoqəza zamanı və digər bir qəza zamanı insan bel nahiyəsindən onurğa beyni zədələnərsə, bu zaman baxmayaraq ki, o insanda qollar işləyir, yəni zədələnmiş yerdən yuxarıda orqanların işləməsinə baxmayaraq onların ayaqlarının yəni işləməsi yəni dayanır. Nəyə görə? Çünki onurğa beynin zədələndiyi yerdən aşağıda artıq ağ maddə ilə yəni aparıcı yollarla baş beyin arasında əlaqə kəsildiyi üçün orqanlar ayaqlarının iflici baş verir. Yəni ayaqlar öz funksiyasını, hərəkət funksiyasını itirməyə başlayır. Növbəti mərkəzi sistemə dedik ki, biz baş beynimiz aiddir. Artıq uşaqlar, siz aşağı siniflərdən biz xordallar tipini keçəndə baş beynin hansı şöbələrdən ibarət olduğunu bilirsiniz. Ara beyin, uzunsov beyin, orta beyin.
beyincik və ön beyindən ibarət olduğunu bilirsiniz. Gəlin insanda da həmin şöbələrin hansı funksiyaları yerinə yetirdiyini bir daha nəzərdən keçirdək. Ara beyin. Uşaqlar, ara beyin bizim qoxudan başqa bütün duyğu orqanlarımızdan gələn sinir impulsları, yəni beynə daxil olan sinir impulsları ara beyindən keçdikdən sonra yarım kürələrin qabığına gedir və orada analiz olunur, yalnız qoxudan başqa. Bundan başqa, ara beyin çox mürəkkəb qaçmaq, üzmək, qucaqlamaq və bu cür mürəkkəb reflekslər də ara beyindən idarə olunur. İnsanda temperatur tənzimi, aclıq, susuzluq hissi, bir çox emosiyalar, bunlar hamısı ara beyin tərəfindən tənzimlənən reflekslərdir. Orta beyin isə bizim skelet əzələlərimizin tonusunu, yəni gərginliyini təmin edir. Eyni zamanda orta beyin səsə və işığa qarşı səmt reflekslərimizi, yəni sizi çağıranda və yaxud işıq gələn tərəfə dönməyimiz, sizi çağıranda həmin tərəfə baxmağınız, məhz həmin refleksin qövsləri orta beyindən keçir. Beyincik üzəri boz maddədən əmələ gəlmiş qabıqla örtülmüş qırışlara malik bir hissəsidir. Beyincik bizim iradi hərəkətlərimizi idarə edir və bir də tarazlığımızı saxlayır, yəni fəzada tarazlığımızı saxlayır. Beyinciyi zədələnmiş insanlarda dəqiq hərəkətlərin dəqiqliyi pozulur. Məsələn, bu cür insanlar səndəliyə-səndəliyə gəzirlər. Eyni zamanda insan yaşlaşdıqca beyinciyin funksiyası bozulmağa başlayır və bu cür insanların əllərin əsməsi, iynəni saplayan da əlin əsməsi, bütün bunlar beyincin funksiyasının pozulması ilə bağlıdır. Uzunsov beyin isə demək olar ki, bizim əsas orqanlar sistemlərimizin mərkəzi uzunsov beyində yerləşir. Qandamar sistemi, həzm sistemi, tənəffüs sisteminin mərkəzi məhz uzunsov beyində, yəni uzunsov beyin tərəfindən tənzim olunan bu orqanların işləri. Eyni zamanda bizim müdafiə reflekslərimiz, asqırma, öskürmə mərkəzləri də uzunsov beyində yerləşir. Udma aktı, əmmə aktı, bütün bunlar uzunsov beyindən idarə olunan proseslərdir. Beyin körpüsü bizdə mimiki və çeynəmə əzərləri və bir də göz almamızın hərəkətini təmin edən refleks gözləri məhz beyin körpüsündən keçir. Eyni zamanda beyin körpüsü uzunsov beyindən, beyincikdən və gələn impulsları yarım kürələrin qabığına ötürülməsi, yəni əlaqə funksiyasını da yerinə yetirə bilir. Beyin yarım kürələrinə gəldikdə isə, beyin yarım kürələri insanda özünün ən yüksək inkişaf səviyyəsinə çatmış və o inkişaf edərək digər məmərlərdə olduğu kimi həm orta beynin və həm də ara beynin üzərini örtür. Yəni, üstdən baxanda beynin bu şöbələri yarım kürələrin altında qalır və yarım kürələrə biz diqqətlə baxsaq, görəcəyik ki, onun üst tərəfi boz maddədən əmələ gəlmiş qabıqla örtülübdür. Bu qabığın qalınlığı 2-3 millimetr ola bilər və burada 12 milyarddan 18 milyarda qədər neyron mövcuddur. Və qabığın içərisi tərəfində, yəni yarım kürənin içəri tərəfi isə ağ maddədən ibarətdir. Ağ maddənin içərisində isə boz maddədən əmələ gəlmiş qabıqaltı nüvələr yerləşir. Və yarım kürələrin qabığına baxdıqda burada siz çoxlu qırışlar və şırımlar görürsünüz və bu qırışlar, bu şırımların çoxluğu onun sahəsini, səthini artırır. Ən iki dərin şırım, bir mərkəzi şırım və bir də yan şırım, bunlar yarım kürələri paylara ayırır. Məsələn, mərkəzi şırımdan ön tərəfdə yarım kürənin alın payı gəlir, arxada isə təpə payı yerləşir, yan şırımdan hüdudlanan hissə isə yarım kürələrin gicgah payıdır. Beynimizin arxa, yarım kürələrimizin arxa tərəfində isə ənsə payı yerləşir. Və bu payların üzərində olan boz maddədə müxtəlif nahiyələr yerləşir. Məsələn, gicgah payında bizim eşitmə nahiyəmiz, ənsə payında görmə nahiyəmiz yerləşir. Mərkəzi şırımdan öndə alın payında iradə hərəki mərkəzimiz yerləşir. Təpə payında isə dəri əzələ nahiyəsi yerləşir. Əziz uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ev tapşırığını qeyd etməyi unutmayın. Sağ olun. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu kimyəvi elementlərin bəzi xassələri və bu xassələrin dövrülüyüdür. Uşaqlar, kimyəvi elementlərin bəzi xassələri dövr və qruplar üzrə dövrü olaraq dəyişir. Bunlar hansı xassələrdir? Metallik, qeyri-metallik, reduksiya ediciliş, oksidləşdiriciliş, atomun radiusu, elektron mənfiliş, ionlaşma enerjisi,
və elektrona hərisləşdir. İndi gəlin bunlar haqqında danışaq. Atomun radiusu nədir? Atomun radiusu nüvədən axırıncı energetik səviyyəyə qədər olan məsafədir. Bu, R-lə işarə olunur və görürsünüz ki, atomlar çox kiçik ölçülüdür. Onların ölçüsünü müqayisə eləsək, təsəvvür edin ki, bir planetin ölçüsünün yanında almanın ölçüsü nə qədərdirsə, bir hidrogen atomunun ölçüsü də almadan o qədər kiçikdir. Yəni, gördüyünüz kimi bunun ölçüsü, radiusu 10 üstü mənfi 10 metrə qədərdir. İndi radius, dövr üzrə radius kiçilir, amma qrup üzrə böyüyür. Səbəbi nədir? Dövr üzrə soldan sağa getdikcə atomlarda nüvənin yükü artır və axırıncı təbəqədə olan elektronların sayı da çoxalır. Nüvənin yükü artdıqca elektronları daha çox cəzb edir və buna görə də radius bir qədər kiçilir. Lakin qrup üzrə yuxarıdan aşağı gəldikcə energetik səviyyələrin sayı çoxalır. Məsələn, ikinci dövrdə 2 energetik səviyyə, 3-də 3, 4-də 4. Energetik səviyyələrin sayı çoxaldıqca nüvədən axırıncı elektron təbəqəsinə qədər olan məsafə artır. Ona görə də yuxarıdan aşağı gəldikcə qrup üzrə atomun radiusu böyüyür. Həmişə eyni bir elementin mənfi yükünün radiusu elektroneytral olduğu halda, yəni sıfır yüklüdən böyüşdür. Gəlin baxaq. Kükürdün neytral halda atomunun radiusu 2, 8, 6 elektronların paylaşdığı kimi nüvənin mərkəzindən axıra qədər bu qədər olur. Müsbət 6 yüklü kükürt iyonunda artıq bu 6 elektronu veribdir. Burada 2 energetik səviyyə qalır. Ona görə də radius bir qədər kiçilir. Amma mənfi, kükürt mənfi 2 yüklü iyonda isə bu artıq özünə 2 elektron alıb, axırıncı energetik səviyyədə 6 deyil, 8 elektron olur. Ona görə də bir qədər radius böyüyür. Yəni, energetik səviyyədə elektronlara sahib çoxaldığı üçün də orada radius böyüyür. İkinci, metallik və qeyri-metallik xassəsi. Cədvəldə görürsünüz ki, dövrlər metalla başlayır, tipik metalla başlayır və nə qeyri-metal, nə metal xassəsi göstərən təsirsiz qazlarla bitir. Yəni, get-gedə metallik xassələri azalır, qeyri-metallik xassələri artır. Bu istiqamətə qeyri-metallik xassəsi artır, oksidləşdiricilik artır. Lakin əksi istiqamət qeyri-metallik azalır, metallik güclənir və reduksiyericilik xassəsi güclənir. Lakin qrup üzrə yuxarıdan aşağı gəldikcə, onda metallik xassəsi artır, reduksiyericilik də artır. Niyə artır? Çünki energetik səviyyələrin sayı çoxalır, axırıncı valent elektronlarının nüvə ilə rabitəsi zəifləyir və elektronlar asanlıqla ayrıla bilirlər. Ona görə də yuxarıdan aşağı gəldikcə metallik xassəsi güclənir və reduksiyericilik artır. Nədir iyonlaşma enerjisi? İyonlaşma enerjisi atomun axırıncı təbəqəsində olan bir valent elektronunun qoparılmasına sərf olunan enerjidir. Yəni, bu elementin 3 dənə axırıncı təbəqədə elektronu var, yəni 3 valentlidir. Birinci elektronun qoparılmasına E1 qədər enerji lazım olur, ikinci elektronun qoparılmasına E2 qədər, üçüncüyə E3 qədər enerji lazım olur. Və birinci E1, ikinci elektronun qoparılması zamanı lazım olan E2-dən az olur. E2 də E3-dən az olur. Amma axırıncı təbəqədən, əvvəlki təbəqənin elektronlarını qoparmağa lazım olan enerji, valentlik elektronlarının qoparılması üçün lazım olan enerjidən dəfələrlə çox olur. Ona görə də bax, belə bir ifadə ilə bunu göstərərik. E1 kiçikdir E2, kiçikdir E3, o da dəfələrlə kiçikdir E4. Deməli, nədir elektrona hərisliş? Elektrona hərisliş də atoma bir elektron birləşdirmək üçün lazım olan enerjidir. Dövr üzrə soldan sağa getdikcə və qrup üzrə aşağıdan yuxarı getdikcə iyonlaşma enerjisi artır və elektrona hərisliyin də qiyməti artır. Niyə artır? Çünki nüvənin yükü böyüdükcə elektronları daha güclü cəzb edir və o elektronları
qoparmaq üçün daha çox enerji lazım olur. Lakin qrup üzrə yuxarıdan aşağı gəldikcə və dövr üzrə sağdan sola gəldikcə ionlaşma enerjisinin miqdarı azalır. Çünki energetik səviyyələr artdıqca nüvədən axırıncı valent elektronlarının nüvəyə cəzb olunması zəifləyir və onu az bir enerji ilə qopartmaq mümkün olur. Ona görə də ionlaşma enerjisi azalır. Nədir elektromənfiliş? Elektromənfiliş bir atomun digər atomun elektronlarını özünə çəkmə xassəsidir. Yəni metalla qeyri-metalı birləşməsini götürsək, burada qeyri-metalın elektromənfiliyi metaldan çox olur. O metaldan elektronları çəkir və mənfi yüklənir. Burada elementlərin elektromənfiliş qiymətlərinə görə yerləşməsi göstərilibdir. Elektromənfiliyin qiyməti əslində böyük rəqəmdir, amma onların hamısı litiumun elektromənfiliyinə bölməklə bax belə kiçik rəqəmlər alınır. Ən çox elektromənfi olan element flordur. Flordan sonra oksigen, azot bu şəkildə yerləşirlər. Və qeyri-metallar qurtarandan sonra metallar gəlir. Metallar heç zaman elektron almırlar, onlar elektron verirlər. Amma qeyri-metallar elektron ala da bilər, verə də bilər. Lakin flor bütün elementlərdən elektron alır. Elektron alırsa bu yalnız oksidləşdiricidir. Yəni heç bir elementə elektron vermir. Deməli, elektromənfiliyin qiyməti ədədi qiymətsə ionlaşma enerjisindən elektrona hərisliyi cəminin yarısına bərabərdir. Nisbi elektromənfiliyin qiyməti 0-dan böyük, 4-dən kiçik olur. Elektromənfiliş dövr üzrə soldan sağa, qrup üzrə aşağıdan yuxarı artır. Təbii ki, bu təsirsiz qazlara bunu aid etmirik. Ən çox elektromənfi element olan flordur. Və əksi istiqamətlərdə, yəni yuxarıdan aşağı və sağdan sola elektromənfiliyin qiyməti azalır. Bir sözlə, hamısını ümumiləşdirsək, onda deyirik ki, dövr üzrə soldan sağa, yəni birinci ox və dördüncü ox istiqamətində qeyri-metallik, oksidləşdiricilik, elektromənfilik, ionlaşma enerjisi, elektrona hərislik xassələri artır. Əksi istiqamətə bu xassələr azalır. Lakin ikinci və üçüncü ox üzrə, yəni qrup üzrə yuxarıdan aşağı və dövr üzrə sağdan sola üç xassə, metallik, reduksiya edicilik və atomun radiusu artır. Əksi istiqamətə bu xassələr azalır. Gəlin, indi də atomun həyəcanlama halına baxaq. Bəzi atomlar enerji udaraq cütləşmiş valent elektronlarını təkləşdirirlər. Yəni, az enerjili yarım səviyyələrdən çox enerjili yarım səviyyələrə keçirlər. Bu, nə zaman mümkündür? Bu, qoşalaşmış elektronlar və boş orbitallar olduğu halda mümkündür. Lakin, azot, oksigen və florun boş orbitalları olmadığı üçün onlar həyəcanlana bilmirlər. Lakin normal halda, bax bu qruplarda yerləşən elementlərdə, gördüyünüz kimi, axırıncı valent elektronlarında tək elektron olan 1A, 3A, bir də 7A qrup elementləridir. Və cütləşməmiş elektronu olmayan 2-ci A, bir də 8-ci A qrup elementləri olur. Lakin, bunlar hamısı əsas yarım qrup elementlər haqqındadır uşaqlar. Lakin cütləşməmiş 2 elektron olan 4A qrup elementləri, bir də 6A qrup elementləridir. 5-ci A qrup elementlərində normal halda ən çox cütləşməmiş elektronlar vardır. Onların sayı 3-dür. Gəlin, indi həyəcanlanma halı necə baş verir, ona baxaq. Deməli, 2-ci qrup elementlərinin axırıncı valent elektronları da axırıncı təbəqədə valent elektronları 2 dənədir. Onlar da bu cür S yarım səviyyəsində cütləşmişlər. Bu elektronlar özlərinə enerji udub təkləşirlər. Yəni, biri keçir P yarım səviyyəsində. Bu zaman bunun 2 tək elektron olur. Ona görə də birləşmələrdə 2 valentli olurlar. Yəni, bunun bir həyəcanlanma halı mümkündür. Silisiumunda yenə də P yarım səviyyəsində 4-cü qrup olduğu üçün bir boş orbitalı var. S elektron, 3S elektronlardan biri enerji qəbul edib P yarım səviyyəsinə keçə bilir. Onda 4-cü qrup elementlərində bu cür 4 dənə təkləşmiş elektron olur. Fosfor elementində də 3S yarım səviyyəsinə cütləşmiş elektronlar enerji qəbul edib D yarım səviyyəsinə keçir və 5 tək elektronu olur. Ona görə fosfor 5 valentlik göstərə bilir. Xlora baxaq. Xlorun 3 dənə orbitalında cütləşmiş elektronlar var. Onda burada
E1, E2 və E3 enerjilər qəbul edərək E1 vəziyyətində P yarım səviyyəsindən bir elektron keçir. 3 tək elektronu var, o birləşmələrdə 3 valent göstərir. Və ikinci bir P-dəki cütləşmiş elektronlar təkləşdikdə 5 tək elektronu olur. Və axırıncı S-də cütləşmiş elektronlar təkləşdikdə 7 tək elektronu olur. Həmişə həyəcanlanma vəziyyətində təkləşmiş elektronların sayı qrupun nömrəsi qədər olur. Ona görə halogenlər, xlor, brom, yod 3 valentli, 5 valentli və 7 valentli olurlar. 5-ci qrup elementlərində bir azotun boş D orbitali yoxdur, amma digərlərinin vardır. Azot ona görə həyəcanlanıb valentini artıra bilmir. Azotun ən çox valenti 4 valentli olur, yəni qrupun nömrəsi qədər valentli göstərmir. Lakin fosfor, onun D yarım səviyyəsi olduğu üçün buradakı S elektronlar təkləşir və 5 dənə tək elektronu olduğu üçün ən çoxu qrupun nömrəsi qədər 5 valent göstərə bilir. Bura fosfor, arsen, stibium və bismut aiddir. 6-cı qrupda oksigenin boş D orbitalı olmadığı üçün burada elektronlar, cütləşmiş elektronlar təkləşə bilmir. Ona görə də oksigenin həyəcanlanma halı mümkün olmur. Lakin yerdə qalan elementlər, kükür, selen, tellur, onlarda D yarım səviyyəsi olduğu üçün iki vəziyyətdə bu cür enerji qəbul edib təkləşə bilirlər. E1 vəziyyətində P orbitaldan cütləşmiş elektronlar təkləşir və onun E1 vəziyyətində 4 valentli olur, 4 təkləşmiş elektronu olur. Amma E2 vəziyyətdə hamısı təkləşir, S də təkləşir və bunun 6 təkləşmiş elektronu olur. Ona görə bu qrup elementlər oksigendən başqa normalda 2, həyəcanlanmış halda 4 və 6 valentli göstərə bilirlər. Ümumiyyətlə, P orbitalda cütləşmiş elektronlar təkləşməsə, S təkləşmir. Yəni, elektronların təkləşməsi, bax, ardıcıl olaraq P təkləşəndən sonra S yarım səviyyəsinin elektronları təkləşə bilir. 7-ci qrupda florun D yarım səviyyəsi olmadığı üçün bunun da təkləşməsi, yəni həyəcanlanma vəziyyəti yoxdur. Amma flordan sonra gələn xlor, brom, yodun, bax, bu cür biraz da əvvəl izah elədik, 3 vəziyyətdə həyəcanlanma halları ola bilir. Yəni, E1 vəziyyətində 3 tək elektron olur, E2 vəziyyətində 5, E3 vəziyyətində də 7 tək elektronu olur. Ona maksimum həyəcanlanma deyirlər. Dərsimiz bu qədər. Uşaqlar, sağ olun, sağlıqla qalın. Mövzunun sonundakı çalışmaları işləməyə çalışın. Hello, dear 8th graders. Welcome to our lesson. Today we are starting Unit 2, Lesson 2. The topic of our today's lesson, the greatest inventions. I would like to draw your attention to the board. We can see two words, discovery and invention. Let's compare them. I think you know their definition. What is invention? Invention is a new thing, an innovative idea that has been designed, has been invented. And discovery. Discovery is an act or a process of finding something that exists in the nature for the first time. No one has found it before. Now I would like to ask you a question. What do you think? Penicillin was discovered or was invented? I suppose you have found correctly. Penicillin was discovered. It's functioning fungus. So penicillin was discovered. Dear children, you are given exercise number 2 in your student book. You have to match pictures to the paragraphs from 1 to 6. I have changed this task. I'll provide you a story and let's complete this task together with you. Okay, listen to me carefully. That was very successful and it was designed by a USA computer enthusiast Nolan Bushnell in 1972. It was very simple, just a paddle that moved a ball forth and back. Customers loved playing it in pubs, in bars, and later it was adapted into phone applications. It can still be played today. I think you guessed right. We're talking about the first video game. Okay, let's continue. The next one. The first one was published by an Englishman, Henry Cockerham, in 1623.
It contained only hard words. He didn't include the words that everyone knew. Later in 1702, Englishman John Kersey gave definitions of everyday words, and he created one that was like to modern ones. I think you guess right. We have been talking about the first dictionary that was published in 1623 by Henry Cockerham. Okay, let's continue. Its ingredient is chicle, that a rubbery substance that comes from a Central American tree. Many of the 19th century inventors used it to make rubber. One of them was a USA photographer, Thomas Adams. Thomas Adams brought some from Mexico. He failed to make rubber, but he noticed that the Mexican liked chicle. So in 1869, he boiled up some with flavorings and offered a store. Customers loved it very much. Yes, you are right. We are talking about the first chewing gum, children. You see, it's written Adams, Black and Jack gum. Good for the throat. Okay, let's continue. Steel frames are important for constructing a real one. The first one was constructed by USA engineer William Jenney in 1884. It was constructed in Chicago and it was completed in 1885. Its steel frame took much of the weight of its stone walls. By the 1930s, the idea had been extended to produce walls hung from the frame, that is called curtain walls. Yes, you are right. We have been talking about first skyscraper that was built in Chicago in 1885. Okay, and we have the last picture. I think you guess. We're going to speak about the first toothpaste. It existed in the 19th century, but it was packed into jars. The first person who packed it into tubes was an American dentist, William Sheffield. His cream dentifrice of 1923 wasn't very popular. It became popular only 4 years later with the marketing of Colgate Ribbon Dental Cream by New York soap and candle maker William Colgate. He changed the shape of the tube and explained this result with a successful slogan, "Comes out a ribbon and lies flat on a brush." Children, in the text you have been given words in bold letters. Let's check how well you remember them. Okay, the first one, a supporting structure of the building. What do you think it is? Yes, you are right, it's a frame. A substance that gives a taste to a milk or a drink. What is it? Flavoring or flavorings. Okay, a short memorable phrase that is used in advertising. What is it? You are right, a slogan. A person who is highly interested in one activity. If you remember, I said, an American computer enthusiast. Yes, you are right. And a piece of wood that is used for kicking the ball. Okay, it's a paddle. Very good. Let's continue. You are given exercise number 8. You have to read the text about inventions and put questions to underline words. Okay, let's get started. The first crossword was compiled by an English journalist, Arthur Wynne, in 1993. You see, children, the first crossword. What question can we ask? What was compiled by an English journalist? The answer is the first crossword. Okay. An English journalist. So the first crossword was compiled by an English journalist. What question can we ask? Who was the first crossword
compiled by. Okay, then. It was a diamond shape and it called it a word cross. Readers can win prizes for solving puzzles, but some do them just for fun. Nowadays, crosswords are daily published in some newspapers. So, here they underlined daily. What question can we ask? How often are crosswords published nowadays? Okay, let's continue. Television wasn't invented by a single inventor. Instead, many people worked together and alone over the years contributed to the evolution of television. A lot of people contributed to the evolution of television and they underlined television. Let's see what question can we ask. What wasn't invented by a single inventor? Okay. And the next one. Ancient Egyptians, the Chinese, and the Greeks used parasols to protect themselves from the sun and from the rain 4,000 years ago. But modern umbrella was invented in 1852. You see, they underlined modern umbrella. What question can we ask, children? What was invented in 1852? Let's continue. Okay, in 1852, what question can we ask? When was modern umbrella invented? Okay, well, let's continue. And the last one, by an Englishman, Samuel Fox. And what question can we ask? Yes, you are right. Who was modern umbrella invented by? Okay. Well, and you are given another exercise. You have to find the exact date, the exact year of the invention. Let's do together, these children. So, you can see a dishwasher. A first mechanical dishwasher was invented in the United States of America in, we have two dates, in 1850 or B, 1950. Which one is correct? I think you are right, in 1850 by Joel Houghton. It was made of wood and it was both unreliable and slow. It was cranked by hand when water splashed on it. Okay, so first typewriter was invented in the USA, and again we have two dates, 1871 or 1957. So it was invented in the USA in 1871 by Christopher Latham Sholes. Okay, the next one, a laptop. The first laptop was invented in the USA in, we have 1981 and 1881, which is correct? I think you are right, in 1981 by Adam Osborne. It weighs 10.7 kilograms and it runs 2.2 operating system. It can be powered from a wall socket. It doesn't have any battery on and it's a portable because it can be carried when it's folded, when it's packed. Okay, telephone. The first wireless telephone was invented when? We have two dates, in 1941 or 1876. I suppose, I'm sure you found right, in 1876 by Alexander Graham Bell. It was a great invention in the 19th century and it paved the way to a lot of inventions and it gave a chance for submission of both sounds and human conversations. Okay, and the first was transmitted from New York to Chicago, and later the telephone network was expanded and from America to the whole world. Okay, and a first mass gas. What do you think? When was it invented?
So we have two dates, in 1940 and in 2000. I think I'm sure that you have found right. Yes, of course, in 1914 by Garrett Morgan. It has a form of canvas hood. Okay, and a pencil. Since graphite was discovered in England, it's more likely that pencil was discovered in England. When, children? We have two dates. In 1564 or in 1864? I think you guessed right, of course, in 1564 by Conrad Gessner. It consisted of graphite that was inserted in wood shaft. And this is your assignment, that write a paragraph that describes invention that changed people's life. You have to write what it was, when it was invented, who it was invented by, and how it affected on people's life. Children, don't forget to use our useful language. I think, I don't think, I agree, I strongly agree, to my mind, it sounds interesting. That is all for today. Thank you very much for watching us. Be happy. Bye-bye. See you next time. Salam değerli 8.'ler. Her birinizi hoş gördük. Bugün coğrafyadan artık birinci bölümü bitirip ikinci bölmeye başlayacak. Bugün sizinle ümumiləşdirici tapşırıqlar, kartografik təsvirlərin əhəmiyyəti və kartografik təsvirlər məlumat mənbəyidir mövzularını keçəcək. İlk öncə gəlin, keçən bölmənin ümumiləşdirici tapşırıqların bəzilərinə nəzər yetirək. Fiziki coğrafiyanın yeni sahələrini ayırın. Yadınıza salaq ki, coğrafiya iki əsas qrupa bölünürdü. Fiziki coğrafiya və iqtisadi coğrafiya. Fiziki və iqtisadi coğrafiyada öz növbəsində iki əsas qrupa bölünürdü. Ənənəvi və müasir. Bizə verilən tapşırıqda fiziki coğrafiyanın yeni sahələrini ayırın. A variantı yerşünaslıq bitki coğrafiyası, B variantı riyazi coğrafiya hidrologiya, C variantı coğrafi informasiya sistemləri riyazi coğrafiya, D variantı iqlimşünaslıq torpaq coğrafiyası, Y variantı okeanologiya və təbiəti mühafizə. Əziz şagirdlər, verilən test tapşırığının variantlarına nəzər yetirsək, A variantında yerşünaslıq ənənəvi coğrafiyaya, B variantında hidrologiya fiziki coğrafiyanın ənənəvi sahəsinə, C variantına saxlayaq, D variantında iqlimşünaslıq ənənəvi coğrafiyaya, Y variantında da okeanologiya ənənəvi coğrafiyaya aid edilir və beləliklə variant C variantı hesab olunur. Coğrafi informasiya sistemləri və riyazi coğrafiya, fiziki coğrafiyanın yeni sahələridir. İndi isə gəlin, digər tapşırığa nəzər yetirək. 19-cu əsrdə Afrikada aparılan tədqiqatlar zamanı öyrənilən coğrafi obyektləri ayırın. Bilirik ki, 19-cu əsrdə Livingstone və Stanley Afrikanın mərkəz hissələrini öyrənmiş və Afrika haqqında geniş məlumatlar əldə etmişdir. Testə nəzər yetirsək, 1. Nil çayının vadisi, 2. Victoria gölü, 3. Cəbəl Tariq boğazı, 4. Livingstone şəlaləsi, 5. Somali yarımadası, 6. Kongo çayı, 7. Çad gölü, 8. Tanganyika gölü, 9. Niassa gölü, 10. Böyük səhra. 19-cu əsrdə Afrikada aparılan tədqiqatlara bu obyektlər aid edilir. Kongo çayı, Livingstone şəlaləsi, Tanganyika gölü və Niassa gölü. Hansı ki bunlar Livingstone və Stanley tərəfindən müəyyən edilmişdir. Ümumiləşdirici tapşırığın digər bəndinə nəzər yetirsək, rekreasiya coğrafiyasının öyrəndiyi sahələrə aid etmək olar. 1. Sahil boyu ərazilərin mənimsənilməsi, əkinlərin artırılması. 2. Mineral bulaqlar əsasında istirahət müalicə mərkəzlərinin yaradılması. 3. Şəhərlər və kəndlər arasında miqrasiya əlaqələrinin genişləndirilməsi. 4. Şəhər ətrafı və sahil zonalarının istirahət turizm məqsədi ilə istifadəsi. 5. Əlverişli iqlim şəraitində istirahət yerlərinin təşkili. Ümumiyyətlə, yadımıza salaq ki, rekreasiya coğrafiyası dedikdə,
İnsanların istirahəti və turizmini təşkil edən sahələr nəzərdə tutulur. İnsanların istirahət və turizminin öyrənilməsi, yayılması, yeni obyektlərin formalaşmasını biz rekreasiya coğrafiyasında öyrənəcəyik. Rekreasiya coğrafiyasının öyrəndiyi sahələrə bunları aid edirik. 2. Mineral bulaqlar əsasında istirahət müalicə mərkəzlərinin yaradılması. 4. Şəhər ətrafı və sahil zonalarının istirahət turizm məqsədilə istifadəsi və 5. Əlverişli iqlim şəraitində istirahət yerlərinin təşkili. İndi isə gəlin, növbəti tapşırığa nəzər yetirək. Göstərilən avadanlıqlardan coğrafiyanın hansı sahələrində tədqiqat aparılması zamanı istifadə etmək olar? Birinci şəklə nəzər yetirsək, aerofotokosmik şəkillərin çəkilməsini görərik. Aerofotokosmik şəkillərin çəkilməsi olduqca əhəmiyyətlidir. Belə ki, ərazilərin daha dəqiq, daha müfəssəl olaraq xəritələrə köçürmək üçün aerofotokosmik şəkillərdən istifadə edilir və ərazilərin yerini daha dəqiq müəyyən etmək mümkün olur. Torpağın temperaturunun ölçülməsi. Torpağın temperaturunun ölçülməsi torpaqşünaslıq coğrafiyasında öz yerini tutur. Belə ki, torpaqların müəyyən edilməsi, onların strukturlarının müəyyən edilməsi, həmçinin onların kənd təsərrüfatında istifadəsi üçün torpaqların tərkibini, onların müxtəlifliyini bilmək olduqca vacibdir. Nivelir, ərazidə relyef formalarının plana alınması üçün istifadə olunur. Nivelir, uşaqlar, nisbi hündürlüyü ölçən cihazdır. Bir ərazidə tikinti işləri apararkən, layihələr hazırlanarkən, müəyyən obyektlər tikilərkən nivellirdən istifadə olunur və nisbi hündürlükləri ölçmək üçün müşahidələr aparılır. Meteoroloji stansiya. Meteoroloji stansiyalarda hava haqqında proqnozlar, ərazidə olan iqlim dəyişmələri öyrənilir və hava proqnozunda geniş şəkildə istifadə olunur. Əziz 8-cilər, bu dərsdən etibarən biz 2-ci bölməyə başlayırıq. Xəritələr və onların üzərində təsvir üsulları. Bu bölmədə biz kartoqrafik təsvirlər, xəritələr, onların müxtəlifliyi, xəritələr üzərində hesablama işləri və digər məsələlərə nəzər yetirəcəyik. Bugünkü mövzumuz isə kartoqrafik təsvirlərin əhəmiyyətidir. Ümumiyyətlə, gəlin baxaq, kartoqrafik təsvirlər nədir? Hər hansı bir ərazini təsvir etmək üçün kartoqrafik təsvirlərdən istifadə edirik. Kartoqrafik təsvirlərə plan, xəritə və qlobus aid edilir. Plan kiçik əraziləri təsvir edir. Xəritə dünyanı və böyük əraziləri təsvir edir. Qlobus isə yalnız dünyanı təsvir edir. Bu kartoqrafik təsvirlər vasitəsilə biz əraziləri daha aydın öyrənir, daha yaxşı şəkildə biliklərimizi möhkəmləndirdik. Xəritə. Xəritələr coğrafiyanın ikinci dilidir. Xəritə olmadan coğrafiyanı təsvir etmək mümkün deyil. Xəritələrin əhəmiyyəti olduqca böyükdür. Belə ki, xəritələr üzərində biz əraziləri tam aydın şəkildə görə onları öyrənə bilərik. Hal-hazırda dünyanın fiziki xəritəsini görürük. Fiziki xəritələrdə biz ərazilərdə materiklərin hansı ərazilərinin dağlıq, hansı ərazilərinin düzənlik olduğunu müəyyən edə bilərik. Xəritələrin əhəmiyyətində hava proqnozu. Hava proqnozu zamanı xəritələrdən geniş şəkildə istifadə olunur. Belə ki, əraziyə daxil olan hava kütlələri, hava kütlələrinin ərazidə yayılması xəritələrin köməyi ilə aparılır. Təbiətin mühafizəsi işləri. Bilirik ki, insanlar çoxaldıqca ətraf aləmdə dəyişir və insanların ətraf aləmə təsiri böyüyür. Ətraf aləm çirklənir və onun mühafizə işləri tələb olunur. Biz bir ərazinin mühafizə işlərini bilmək üçün həmin ərazinin xəritəsini bilməli, orada insanların sayını, yayılma areallarını müəyyən etməliyik. Tikinti layihələrinin hazırlanması. Ərazidə hər hansı bir tikinti işləri aparılarkən, xəritə və planların rolu əvəzsizdir. Belə ki, topoqrafik plan və yaxud da xəritələr vasitəsilə bir ərazini müəyyən edə, onlar üzərində ölçmə işləri apara bilərik. Hərbi əməliyyatlar zamanı xəritələrin əhəmiyyəti. Əziz şagirdlər, bilirik ki, biz hal-hazırda müharibə şəraitindəyik. Ali baş komandan və mübariz əskərlərimiz sayəsində torpaqlarımız bir-bir geri alınır.
Ərazi bütövlüyümüzü qorumaq üçün əlimizdən gələni etməliyik. Qarabağ Azərbaycandır. Ərazi bütövlüyümüzü qorumaq üçün ümumiyyətlə hərbi əməliyyatlar zamanı xəritələrin əhəmiyyəti əvəzsizdir. Belə ki, xəritələrdə əraziləri bilməklə, sərhəd mövqeləri müəyyən etməklə bu işləri daha da asanlaşdırmaq olar. Xəritələrin əhəmiyyəti faydalı qazıntıların çıxarılmasında da xüsusi əhəmiyyətə malikdir. Belə ki, faydalı qazıntıların çıxarılması, bir yerdən digər yerə daşınması zamanı xəritələrdən istifadə olunur. Hansı ki, avtomobil yollarının yerləşməsi, faydalı qazıntılar zamanı daşınmaların müəyyən edilməsində xəritələrin rolu əvəzsizdir. Kitabda sizə verilən bu hissəyə nəzər yetirsək, xəritələr təsərrüfat işlərində xüsusi əhəmiyyətə malikdir. Neftçala şəhəri və ətraf ərazilər. Belə ki, Neftçala şəhərində olan təsərrüfat obyektləri və onun ətrafında yerləşən müəssisələri görə bilərik və xəritələr üzərindən bu hissələri oxumaqla daha çox məlumat əldə edə bilərik. Əziz şagirdlər, indi isə gəlin ikinci mövzuya nəzər yetirək. Kartoqrafik təsvirlər məlumat mənbəyidir. Bilirik ki, kartoqrafik təsvirlərdən, plandan, xəritədən, qlobusdan müəyyən məlumatlar əldə edə bilərik. Xəritələrdən hansı məlumatları əldə edə bilərik? Məsələn, hal-hazırda gördüyümüz siyasi xəritədən biz ölkələrin mövqeyini müəyyən edə bilər, həmçinin ölkələrlə sərhəddə olan ölkələri müəyyənləşdirə bilərik və ölkələrin şəhərlərini, paytaxtlarını müəyyən edə bilərik. Məsələn, Əlcəzair ölkəsinə nəzər yetirsək, Aralıq dənizinə çıxışı olduğunu müəyyən edə bilərik. Və yaxud da Kanada ölkəsinə baxsaq, həm şimal buzluya, həm Atlantika, həm sakit okeana çıxışı olduğunu görə bilərik. Eləcə də Amerika Birləşmiş Ştatları ilə sərhəddə yerləşməsini müəyyən edə bilərik. Siyasi xəritələr vasitəsilə biz ölkələri öyrənə bilərik. Hal-hazırda isə dünyanın fiziki xəritəsini görürük. Fiziki xəritədə isə biz ərazinin dağlıq, düzənlik, çökəklik olduğunu müəyyən eləyə bilərik. Bilirik ki, xəritədə qəhvəyi rənglərlə göstərilən ərazilər dağlıq ərazilərdir və biz fiziki xəritəyə nəzər yetirməklə hansı ərazinin dağlıq, hansı ərazinin isə düzən olduğunu müəyyən edə bilərik. Məsələn, Himalay dağlarını, eləcə də onun cənub hissəsində yerləşən Hind-Qang ovalığını xəritələr üzərindən oxuya bilərik. Xəritələr üzərindən ərazilərin öyrənilməsi olduqca əhəmiyyətlidir. İndi isə gəlin Azərbaycanın xəritəsinə nəzər yetirək. Legenda dedikdə, şərti işarələrə verilən izah başa düşülür. Belə ki, biz xəritələrin müəyyən hissələrində şərti işarələrin yazıldığı yerə rast gəlirik və bu şərti işarələri oxumaqla biz xəritə üzərində əraziləri müəyyən edə bilirik. Bu şərti işarələrə verilən izah legendalar adlanır. Sinoptik xəritələr. Sinoptik xəritələr vasitəsilə hava proqnozlarının verilməsi, ərazidə hava axınlarının yayılması və digər iqlim proseslərini müşahidə edə bilərik. Sinoptik xəritələrdə havanın temperaturu, havanın təzyiqi, buludluluq, eləcə də küləyin istiqamətini müəyyən etmək mümkündür. Topoqrafik plan. Topoqrafik plan dedikdə, kiçik əraziləri təsvir edən kartoqrafik təsvirlər nəzərdə tutulur. Topoqrafik planlar birin nisbəti 10.000 və daha böyük nisbətdə olan miqyaslarla tərtib olunur. Topoqrafik planlar kiçik əraziləri daha dəqiq şəkildə müəyyən edir və onlar üzərində ölçmə işləri aparılmasına kömək edir. Topoqrafik planda, tikinti işlərində, faydalı qazıntıların çıxarılmasında geniş şəkildə istifadə olunur. Əziz şagirdlər, kartoqrafik təsvirlərin, plan, xəritə, qlobusların əhəmiyyəti təkcə coğrafiya elmində deyil, digər işlərdə də nəzərə çarpır. Odur ki, biz planlara, xəritə və qlobuslara diqqətlə nəzər yetirməli, onları daha yaxşı öyrənməliyik. Əziz şagirdlər, dərsin sonunda verilən tapşırıqlarda əməl etməklə biliklərinizi daha da genişləndirə bilərsiniz. Özünüzə yaxşı baxın, gələn dərs görüşərik. Sağ olun. Salam əziz şagirdlər. Bugün biz 8-ci sinifin növbəti dərsi olan təqdimat redaktoru dərsi ilə tanış olacağıq.
Dərsimizə keçməmişdən öncə gəlin əvvəlki mövzularımızı yada salaq. Əvvəlki mövzumuzda biz Google sənədlərdən istifadə etməyi öyrənmişdik və gəlin burada verilmiş mətndə hansı formatlama alətlərindən istifadə olunduğuna nəzər yetirək. Biz verilmiş bu mətnə nəzər yetirmiş olsaq görərik ki, burada hərfin forması dəyişib, qalınlaşdırmadan istifadə olunub, burada maili alətindən istifadə olunub. Aşağı hissədə biz altdan xətt alətindən istifadə olunduğunu görə bilərik və eyni zamanda bu hissədə həm siyahıdan, həm rəngin dəyişməsini və həm də qalın alətindən istifadə olunduğunu görə bilərik. Eyni zamanda biz əvvəlki mövzularımızda sizinlə birlikdə qrafik informasiyaların növləri ilə də tanış olmuşduq. Gəlin bir daha yadımıza salaq. Onlar vektor, fraktal və raster qrafik informasiyaları idi. Bəs biz kompüter qrafikasından nə zaman istifadə edirik? Müxtəlif sxemlərdə, eləcə də yol nişanlarında, müxtəlif nişanların təsvirində qrafik informasiyadan istifadə olunur. Həmçinin biz kompüterdə müxtəlif məruzələri təqdim etdiyimiz zaman da müxtəlif təqdimatlardan istifadə edirik ki, məhz təqdimatlarda da qrafik informasiyadan istifadə olunur. Beləliklə, bugün biz təqdimat redaktoru haqqında öyrənəcəyik və təqdimat redaktorunda qrafik informasiyaların istifadəsinə baxacağıq. Gəlin baxaq, ümumiyyətlə təqdimat nədir? Təqdimat, mətin, qrafik, video və audio məlumatları özündə daşıyan və səhvələrdən, daha doğrusu slaytlardan ibarət olan bir sənəddir. Biz müxtəlif çıxışlar zamanı təqdimatlardan istifadə edirik. Bu, təbii ki, zəruridir. Burada biz hər hansı bir mətin haqqında danışdığımız zaman təqdimatda verdiyimiz videolar, qrafik informasiyalar təqdim etdiyimiz mətni daha da əyaniləşdirilir və onu aydın şəkildə göstərir. Təqdimatların müxtəlif növləri var. Təbii ki, biz fərqli məqsədlərlə təqdimatlardan istifadə edə bilərik. Məsələn, hal-hazırda tədris üçün təqdimatların istifadəsinə baxa bilərik. Yeni bir mövzunun öyrənilməsi zamanı, yəni tədrisdə təqdimatların istifadəsi zəruridir. Elmi araşdırmalar zamanı, hər hansı bir elmi tədqiqatlardan daha hansı sonra biz təqdimat vasitəsilə onu daha da əyani şəkildə qarşı tərəfə çatdıra bilərik. Fərdi məhsulların təqdimatı, hər hansı bir məhsulun kəşfi və yaxud da satışı zamanı bu təqdimatdan istifadə oluna bilər. Portfolio, hər hansı bir nailiyyətləri təqdim etmək üçün təqdimatın bir növüdür. Effektiv bir təqdimat hazırlamaq üçün biz hansı qaydalara əməl etməliyik? Gəlin baxaq. İlk öncə slaytlarımızın ardıcıllığına nəzər yetirməliyik. Təbii ki, bu təqdimatın növündən asılı olaraq dəyişə bilər. Lakin hər bir təqdimatda mütləq başlıq slayt olmalıdır. Başlıq slayt mövzunu göstərmək üçün ən əsas slaytlarımızdan biridir. Burada nələr olur? Biz öz adımıza, yəni təqdim edənin adını görə bilərik, tarixi görə bilərik və əsasən də təqdimatın mövzusunu burada görə bilərik. Digər bir ardıcıl slaydımız isə giriş hissəsi ola bilər. Burada biz problemi ilk öncə qoya bilərik, daha sonra mövzuya keçid edə bilərik. Növbəti slaytlarda, təbii ki, yenə deyirəm, təqdimatın növündən asılı olaraq işin məqsəd və vəzifələri tərtib olunur. Əsas hissədə artıq nəzəri məlumatlar verilir. Bu slayt artıq sona kimi demək olar davam edir və ən sonda da yekun üçün bir slayt da təqdim olunur. Bu yekunda biz təşəkkürlərimizi bildirə bilərik və yaxud da müxtəlif suallarla, təqdimata aid suallarla auditoriyaya müraciət edə bilərik. Digər bir qaydamızdan biri isə burada mətnlərə verilib. Hər bir slaydında özünün başlığı olur. Bu başlıq digər mətndən fərqlənməsi üçün ölçü dəyişilir və yaxud da ona müxtəlif rənglər təyin oluna bilər. Məsələn, hal-hazırda bizim slaydımızda da başlıqdan istifadə olunmuşdur ki, biz də onu digər hissədən rənginə, ölçüsünə görə fərqləndirə bilərik. Əsas mətnin ölçüsü burada 18-20 aralığında şriftin ölçüsündən istifadə oluna bilər. Müxtəlif maili, altdan xətt və yaxud da qalın şriftlərindən istifadə olaraq biz başlığı əsas mətndən fərqləndirə bilərik və mətnimizdə də əsas məqamları burada gördüyünüz kimi maili, qalın alətlərindən istifadə edərək vurğulaya bilərik. Digər bir qaydamız isə qrafik məlumatlara aiddir. Biz bilirik ki, mətnimizi daha da əyaniləşdirmək üçün bu cür qrafik məlumatlardan istifadə olunur, yəni şəkillərdən istifadə olunur. Və şəkillər
ümumilikdə mətnin ölçüsündən çox da böyük olmamalıdır. Ümumiyyətlə slaydın yarısından çox olmamalıdır. Biz təqdimatları Google təqdimatda yaradacağıq və mən istərdim ki, biz yenidən Google-a keçək və həmin təqdimatların yaradılması qaydasına nəzər yetirmiş olaq. Google təqdimatlara keçmək üçün biz öz Google hesabımıza daxil olmalıyıq. Daha sonra, daha əvvəllər də etdiyimiz kimi buradan Google diskə daxil oluruq. Daha sonra isə biz bu hissədən vuraraq yeni bir sənədlər, Google tətbiqlərdən istifadə edə bilərik. Burada biz ötən dərslərimizdə Google sənədlərdən istifadə etmişdik, Google sənədləri yaratmışdıq. Bu dərsimizdə isə Google təqdimatlardan istifadə edəcəyik. Google təqdimatların simgəsi burada gördüyünüz kimidir. Üzərindən vuraraq biz təqdimatı yarada bilərik. Təqdimat bu formada açılacaq və siz sağ tərəfdən istədiyiniz dizayna təqdimatınıza təyin edə bilərsiniz. Yuxarı hissədə biz təqdimatımıza yeni bir ad təyin edə bilərik. Həmçinin biz burada menyunu alətlər zolağında görə bilərik. Slaytlarımız isə sol tərəfdə görsənir. Bu bizim birinci başlıq slaydımızdır. Növbəti slaytları yaratmaq üçün isə biz Enter düyməsinə vurmalıyıq. Gəlin, təqdimat redaktorunun alətlər zolağındakı alətlərlə tanış olaq. Burada biz bəzi alətlərin əvvəlki mövzumuza, Google sənədlərdə gördüyümüz alətlərlə oxşar olduğunu görə bilərik. Yeni slaytların yaradılması üçün gördüyünüz kimi biz üstəgəl işarəsindən də istifadə edə bilərik. Bu bir nömrəli alətdir. Əgər hər hansı bir addımı atmışıq və onu ləğv etmək istəyiriksə, bu zaman geri ox düyməsindən və o addımı yenidən təkrarlamaq istəyiriksə, 3 nömrəli alətdən istifadə edə bilərik. Biz eyni zamanda təqdimatımızı çap da edə bilərik ki, bunun üçün də burada gördüyünüz alət bizə kömək olacaq. Hər hansı bir mətnə formatlama verilibsə, biz həmin formatlamanın sürətini gördüyünüz bu alət vasitəsilə, 5 nömrəli alət vasitəsilə sürətini çıxarda bilərik və başqa mətnlərə onu əlavə edə bilərik. Miqyasın artırılması üçün burada alətimiz var. Eyni zamanda hər hansı bir obyekti seçmək üçün biz ox işarəsindən istifadə edə bilərik. Qrafik məlumatlara mətn əlavə etmək üçün isə 8 nömrəli alətdən istifadə oluna bilər. Bu, mətn aləti adlanır. Burada biz şəkillərin, yəni qrafik məlumatların, informasiyaların əlavə olunması üçün belə bir alət görürük. Burada biz kontekst menyunun açıldığını görə bilərik və siz buradan görə bilərsiniz ki, müxtəlif formatda biz şəkilləri təqdimatımıza əlavə edə bilərik. İstər kompüterimizdən olsun, istər internetdə axtararaq daxil edə bilərik və yaxud da Google diskimizdə hər hansı bir şəkil varsa, onu da təqdimatımıza əlavə edə bilərik. Növbəti hissədə biz fiqurların gəldiyini görərik ki, müxtəlif fiqurlardan istifadə edərək biz təqdimatımızı daha da maraqlı edə bilərik. Siz müxtəlif sxemlər hazırlaya bilərsiniz bu fiqurlar vasitəsilə. Bu sxemlərdə fiqurları birləşdirmək üçün oxlardan istifadə oluna bilər ki, bunun üçün də xətt aləti bizə kömək ola bilər. Siz görürsünüz ki, xətlərin müxtəlif formaları var, istər ox formasında olsun, istərsə də əyri xətlər formasında biz sxemlərimizi birləşdirə bilərik. Google sənədlərdə olduğu kimi burada da şərh yazma imkanımız var ki, bunun üçün də biz 12 nömrəli alətdən istifadə edə bilərik. Google sənədlərdən fərqli olaraq Google təqdimatlarda arxa plana şəkil qoyma imkanımız var ki, bunu da gördüyünüz kimi bu alət vasitəsilə təyin etmək mümkündür. Təqdimatımızın maketlərini seçmək üçün biz sxem adlı belə bir alətdən istifadə edə bilərik. Başlıq üçün bir maket ola bilər, əsas slaytlar üçün isə fərqli. Və mövzunun təyin olunması üçün biz 16 nömrəli alətdən istifadə edə bilərik. Eyni zamanda müxtəlif keçidlər, animasiyalar təyin etmək üçün isə biz ən sonuncu alətimizdən istifadə edə bilərik. Beləliklə, əziz şagirdlər, bu mövzumuzda biz təqdimatları öyrəndik, Google təqdimatlardan istifadəyə baxdıq, alətlərlə tanış olduq və qrafik informasiyalardan istifadəyə nəzər salmış olduq. İndi isə gəlin, növbəti mövzumuza keçid edək. Bu mövzumuz qabaqcıl rəqəmsal texnologiyalar adlanır. Biz artıq neçə dərsdir ki, Google təqdimatlardan, Google-un müxtəlif alətlərindən istifadə etməyi öyrəndik. Əvvəlki mövzumuzda biz Google təqdimatlara nəzər salmışdıq. Ondan əvvəl isə biz Google sənədlərdən istifadə etmişdik. Bəs başqa hansı alətləri biz burada görə bilərik? Google diskdən həmçinin biz Google sənədləri də, Google cədvəlləri də
açaraq burada müxtəlif işlər görə bilərik. Bunların hər biri onlayndır, yəni internet şəbəkəsinə qoşulu olaraq biz onlar üzərində işləyə bilərik və bu tətbiqləri yükləməyə ehtiyac yoxdur. Hər bir fərdi kompüterdə biz bu sənədlər üzərində işləyə bilərik. Və eyni zamanda bütün bu sənədlər bizim kompüterimizdə deyil, internetdə onlayn şəkildə Google diskimizdə yadda saxlanılacaq. Ümumilikdə biz belə bir tərif verə bilərik ki, internet istifadəçisinə verilənləri onlayn xidmətlər vasitəsilə emal etməyə imkan verən texnologiyalar bulut texnologiyaları adlanır. Biz buna Google sənədləri, Google təqdimatları, eləcə də Google cədvəlləri də aid edə bilərik. Bunların hər biri bulut texnologiyalarına aid nümunədir. Bəs bulut texnologiyalarının hansı müsbət və eləcə də mənfi tərəfləri var? Bu tərəfləri qeyd etmək üçün gəlin belə bir sxemə nəzər yetirək. İlk öncə müsbət tərəflərinə gəlin baxaq. Əl çatanlıq, istənilən fərdi kompüterdə biz Google sənədlərimizə, Google təqdimatlarımıza daxil ola bilərik. Yəni, bulut texnologiyasından istifadə edə bilərik. Etibarlılıq, biz şifrə vasitəsilə daxil olduğumuz bulut xidmətlərdə yadda saxladığımız məlumatları fərdi şəkildə istifadə edə bilərik. Mobillik deyəndə onun daşınmasıdır ki, biz flash kart və yaxud da digər daşıyıcılardan istifadə etmədən sadəcə fərdi kompüterdə internetə daxil olaraq həmin sənədlərimizi əldə edə bilərik. İnternet olan hər bir fərdi kompüterdə biz bulut texnologiyalarına cəld daxil ola bilərik və istədiyimiz zamanda xidmətlərdən imtina edə bilərik. Bu zaman biz həm kompüterin yaddaşına, həm də vaxtımıza qənaət etmiş olacağıq. Bəs mənfi tərəflər hansılardır? Verilənlərin məxfiliyi. Biz verilənlərimizin digər şəxslərə ötürülməməsi üçün mütləq artıq istifadə olunmuş və sözünü demiş bulut xidmətlərindən istifadə etməliyik. Məsələn, Google kimi və yaxud da Microsoft kimi. İnternet şəbəkəsinə giriş mütləqdir. İnternet olmadığı təqdirdə biz bulut xidmətlərindən istifadə edə bilmirik. Tam funksiyalardan istifadə edə bilmək üçün, yəni bulut xidmətlərin bütün funksiyalarından istifadə edə bilmək üçün biz müəyyən abunəçilik, yəni ödəniş etməliyik. Bunun qarşılığında biz bütün xidmətlərdən istifadə etmə haqqımız olacaq. Bizim mövzumuz qabaqcıl rəqəmsal texnologiyalarıydı. Bəs hansı texnologiyalar haqqında biz danışacağıq? Belə bir fikir səsləndirsək, Google təqdimat internet şəbəkəsində bir neçə insan tərəfindən informasiyanın yaradılması üçün ən effektiv və əlçatan texnologiyalardan biridir. Sizcə bu fikir doğrudurmu? Təbii ki, doğrudur. Google təqdimatların daha bir müsbət tərəfi bir neçə şəxs tərəfindən eyni sənəd üzərində işləmə qabiliyyətidir ki, bu da rəqəmsal texnologiyaların bir növüdür. Yəni biz Google təqdimatları da rəqəmsal texnologiyalar adlandıra bilərik. Rəqəmsal texnologiyalar dedikdə biz nəyi nəzərdə tuturuq? Kompüter və ya istənilən digər portativ qurğunun, məsələn, smartfonların, planşetlərin funksiyasını artıra bilən müxtəlif texnologiyalar nəzərdə tutulur. Bu texnologiyalar vasitəsilə biz verilənləri sürətli ötürə bilərik və bununla da iş sürətimiz, iş qabiliyyətimiz daha da artmış olacaq. Və eyni zamanda böyük həcmli müxtəlif informasiyaları da burada emal etmək mümkün olur. Bugünkü dərsimizdə biz təqdimat redaktorundan istifadə edərək rəqəmsal texnologiyalara aid bir təqdimat yaratmalıyıq. Təqdimata aid tələblər bunlardır. Təqdimat 2-3 slayddan ibarət qısa bir təqdimat olmalıdır. Mətin cədvəl və slaydların kömək ilə strukturlaşdırılmış olmalıdır. Fiqur və təsvirlərdən istifadə edilməlidir həmin bu təqdimatda və eyni zamanda təqdimat tamamlanmış şəkildə yüklənilməlidir platformamıza. Gəlin baxaq, hansı rəqəmsal texnologiyalardan biz bu dərsimizdə istifadə edəcəyik. Bunun üçün sizə bir sənəd verilib. Təqdimat üçün verilmiş mövzular gördüyünüz kimi bunlardır. Bu mövzulara keçid etmək üçün siz platformanızda 10 nömrəli tapşırığa daxil olmalısınız. Burada belə bir link verilmişdir. Onun üzərindən vuraraq siz həmin bu sənədə daxil ola bilərsiniz. Gördüyünüz kimi təqdimat üçün hazırlanmış mövzular artıq burada hazır şəkildə verilmişdir. Siz həmçinin burada verilmiş şəkillərdən və mətindən istifadə edərək təqdimatınızı rahat bir şəkildə hazırlaya bilərsiniz. İstənilən bir mövzunu seçmək mümkündür. İndi isə gəlin, həmin bu təqdimatın platformamıza necə yüklənə biləcəyinə baxaq.
Növbəti tapşırığa keçid etsəniz, siz burada təqdimatın yüklənilməsi üçün belə bir düymə görəcəksiniz. Lakin ilk öncə təqdimatımızı kompüterimizə yükləməliyik. Online şəkildə hazırladığınız təqdimatı kompüterə yükləmək üçün fayl menüsuna daxil oluruq. Burada download bəndini seçirik və kompüterimizə onu istər PDF, istərsə də PowerPoint şəklində yükləyə bilərik. Burada sizə PDF formatda yüklənmək xahiş olunur. Sənəd kompüterimizə yükləndikdən sonra isə siz burada verilmiş üstəgəl işarəsini vuraraq kompüterdə həmin sənədi seçərək bura yükləyə bilərsiniz. Beləliklə, biz bugünkü dərsimizdə təqdimat redaktoru ilə tanış olduq. Eyni zamanda rəqəmsal texnologiyalara aid təqdimatın hazırlanması qaydasına da nəzər yetirmiş olduq. Platformada verilmiş tapşırıqları yerinə yetirməyi unutmayın. Sağ olun, növbəti dərslərimizdə görüşərik.